Hörmətli dəyərli sənətkarlar, hörmətli ansambl, gözəl tamaşaçılarımız, indi də Nana xanım haqqında bir dənə sujet var. Gəlin onu izləyəyim. Hayallerimi bir alçıya aldırdım. Hərə bir alın yazısıyla doğulur. Kimi sıradan həyat yaşayıb, Allah tərəfindən əmanət verilən ömrü yola verir, kimi də Tanrının bəxş etdiyi vaxt adlı sərvətin hər anını dəyərləndirib, faydalı yaşamağa çalışır. Bugün haqqında söz açacağımız qəhrəmanımız istedadı zəhməti sayəsində ucalıb, milyonlardan seçilməyi bacarır. Bəli, o hamının yaxşı tanıdığı, artıq illərdir çoxsaylı tamaşaçı ilə yol yoldaşı olan sevimli teleaparıcımız Nanə Ağamalıyevadır. Televiziyada çalışmaq həddindən artıq çox çətindir. Məsuliyyətlidir. İnsan hər gün efirdə olanda bir adrenalin yaşayır. Bəlkə bizi Arif məktəbdə təhsil aldığımız vaxtlarda imtahandan imtahana bu adrenalin bizdə yaşanırdısa, hər zaman reytingdə olan bir aparıcı kimi bu adrenalini dəfələrlə hər veriliş öncəsi yaşayıram. Təbiət ondan heç nəyə əsirgəmir. Uşaqlıqdan yaşıdlarından fərqlənən qəhrəmanımız hər zaman birinci olmağı bacarır. Azərbaycan Tibb Universitetinin məzunu öz ixtisası üzrə çalışır. Günlərin bir günü radioda elan eşidir. Ad gününə təsadüf edən həmin tarixdə o bəxtini sınamaq qərarına gəlir. Sadəcə olaraq televiziyanı görmək istəyirdim, televiziya binasında olmaq istəyirdim. Beləcə, müsabiqədən uğurla keçən gəncin efir həyatı başlayır. 106.3 FM radiosunda hər gün dinləyiciləri ilə görüşən sevimli səsin sahibi çox keçmir ki, bizim Səhər adlı verilişlə həyatının televiziya mərhələsinə qədəm qoyur. Qısa zaman içində böyük tamaşaçı rəğbəti qazana bilir. Qətiyyətli, tələbkar, enerjili aparıcı, müəllifi olduğu Xalq Parad adlı layihəsi ilə o zaman üçün olduqca cəsarətli addım atır. Milli şou biznesin pərdə arxasında yaşananları məharətlə ekrana çıxarıb, gizlinləri aşkar edir. Həm radioda, həm efirdə yayımlanan bu proqram teleməkanın ən yadda qalan layihəsi olur. Bir müddət sonra o, Gün Keçir adlı gündəlik verilişlə ekranlarda görünür. Mən bir şey başa düşdüm ki, televiziyadan uzaq qalmaq bu sən demə ən çətin imiş. Türkiyədə yaşadığım dövrlərdə də kanalda işləmişəm. Müjdat Gəzən məktəbini bitirdim, oyunculuq, aktyorluq məktəbini. Onun televiziya aləminə yenidən qayıdışı Ulduz Oldun layihəsi ilə baş tutur. Səhnəmizin ulduzlarının keçdiyi yolun fərqli təqdimatı. Səmimi etirafları bu layihənin də çox saylı tamaşaçı qazanmasına səbəb olur. Tükənməz enerjiya malik, iddialı aparıcımız daha sonra müəllifi olduğu Mənə Biraz Ondan Danış layihəsini təqdim edir. Baxışından, duruşundan, şirin-şirin gülüşündən, gəlişindən, gedişindən nə bilirsən, axır danış. Nə olar, mənə biraz ondan danış. 2015-ci il, oktyabrın 4-də o, çox məsuliyyət tələb edən Nanəli adlı layihəsini meydana çıxarır. Axşamın xeyir olsun, hörmətli tamaşaçılar, ekran qarşısında bizi izləyən tamaşaçılar, biz başladıq və bugün Azərbaycan səhnəsinin ən dəyərli sənətkarları bugün burada bizim verilişimizdədir. Məhz belə bir verilişi yaratmaq ideyası da təbii ki, səbəbsiz olmur. Son illər ölkəmizdə muğam irsinin yaşadılması istiqamətində görülən işlərdən ruhlanaraq bu addım atılır. Azərbaycanın vitse-prezidenti,
Çox hörmətli Mehriban xanım Əliyevanın muğam sənətimizin inkişafındakı xidmətlərindən örnək götürərək bu yolu davam etməyi özünə borc bilən Nanəlinin yaradıcı heyəti, milli musiqimizi təbliğ və tərənnüm edən silsilə verilişləri böyük tamaşaçı auditoriyasına təqdim edir. Azərbaycanın sevilən sənətkarlarının cəm olduğu verilişdə milli musiqimiz layiqincə yaşadılır. İllərdir hamının sevə-sevə izlədiyi bu veriliş insanların musiqi zövqündə dönüş edir. O veriliş çox sevildi. Nanəli verilişin önəmi ondadır ki, o tərbiyəvi xarakter daşıyır. Bu verilişin araya ərsəyə gəlməsi əslində kanalın, Azad Azərbaycan kanalının Azərbaycan mədəniyyətinə verdiyi bir dəstəkdir. Mən bunu bu şəkildə qiymətləndirərdim. Əsl sənətə, əsl musiqi sənətinə göstərdiyi növbəti bir xidmətdir. Burada bizim milli musiqimizə aid və burada cavanlarımızın yaddan çıxmış xalq mahnıları, bəstəkar mahnılarının ifa olunması çox böyük şeydir. Bir kollektiv kimi onlar çox gözəl bir proyekti xalqımıza təqdim edirlər və həm də ki, mənəvi bir dəyərdir və həm də musiqimizin yəni, daha da dərinləşməyinə, daha da cavanlara təqdimində çox böyük bir rolu var. Bir sıra görkəmli sənətkarlara həsr olunan verilişlər böyük izləyici sevgisi qazanır. Nanəli bugün ölkədə ən çox gözlənilən proqramlar sırasındadır. Və sözsüz ki, bu işdə layihə müəllifi Nanə Ağamalıyevanın müstəsna rolu var. 2018-ci ilin sentyabrından isə uzun fasilədən sonra o yenidən gündəlik efirinə qayıdır. Şou ATV layihəsi ilə həftə içi 5 gün tamaşaçıların görüşünə gələn aparıcının bu layihəsi də baxımlı verilişlər sırasındadır. Bugün Nanə Ağamalıyevanın doğum günündə onun televiziyada keçdiyi həyat yoluna boylandıq. Bizə əziz olan aparıcımıza can sağlığı və hələ neçə-neçə işıq üzü görməyən layihələrinin kağız üzərində olan ideyalarının tezliklə ekran həyatına qovuşmasını arzu edirik. Mənim televiziyadakı fəaliyyətimə səbəbkar yalnız sizsiz. Dəfələrlə ayrılmaq istəsəm belə televiziyadan, yalnız və yalnız sizin sevginizi görüb mən televiziyadakı olan fəaliyyətimi davam eləmişəm. Əgər bir gün həmin o sevgini hiss etməsəm, çox böyük asanlıqla da televiziyadan ayrılaram. Çünki insan yalnız sevdiyi yerdə olar, sevmədiyi yerdə olmaz. Ona görə də sizə öz dərin təşəkkürümü bildirirəm. Siz mənim demək ki, taleyimi, qismətimə yazılmış o payda sizin rolunuz çox böyük idi. Çünki mən heç bir zaman ağlımın ucundan belə keçməzdi ki, mən televiziya fəaliyyətim bax, 15 ilə sökənəcək. Bütün bu çətinliklərə yaşadığım o həyəcana rəğmən yenə də televiziyanı seçərdim, düşünmədən seçərdim həm də. Çox sağ olun. Bilirsiniz, hörmətli tamaşaçılar. Hörmətli, dəyərli sənətkarlar ansamblımız. Talantlı sənətkar, talantlı insan hər tərəfli talantlı olur. O da bizim nanəmizdir. Çox təşəkkür edirəm. Və xahiş edirik, nanə bu ad günündə, şad günündə, bu sevimli günündə bir mahnı yoxsa il mübah olar. Ölkəmiz bir daha dövlətlənər inşallah. Bir şey söyləmək istəyirəm, əmin. Hal-hazırda süjetdə təbii ki, burada çox mənə dəyərli olan insanları gördüm. Və istərdim ki, mən ATV-dən müsabiqə ilə keçmişəm, müsabiqə yoluyla. Hal-hazırda Asan Radio FM-in rəhbəri Emin Musəvini gəlin ürəkdən alqışlayar. Mən Emin bəyə özlərini təşəkkürümü bildirəm, çünki müsabiqədə o idi, o məni seçmişdi. O yüzü də Azərbaycan Dövlət Tibb Universitetinin məzunudur. Amma uzun illər təbii ki, Emin televiziyada və radiyada olan fəaliyyəti göz önündə idi. Amma məhz illər öncə, məhz çox-çox illər öncə seçim turunda demək olar ki, artıq 600 nəfərə yaxın insan gəlmişdi o seçim turuna və o 600 nəfərin içərisindən bir nəfər seçildi, o da mən idim. Və bir nəfər də sonra gəldi, bizə qoşuldu. Mən Gülnarı da buradan öpürəm, əzizim, iki nəfər o edik. Mən bir şey söyləyəcəm. Təbii ki, bu sujet, inanın, indi sujeti izlədiyim zaman da əmin,
bir tamaşaçılara bir daha öz təşəkkürümü bildirmək istəyirəm. Əziz tamaşaçılar, hər şey sizin için olub əslində. Və mən həkimlik diplomumla, mən gözəl həkim olaraq da çalışırdım klinikada və mən həkim olsaydım da yenə də yaxşı həkim idim. Çünki kimlərin dişlərini müalicə etmişəmsə, bu günə də müalicə etdiyim plombular hələ də var o həmkarlarımızdan soruşuram tez-tez. Yəni bugün çox xoşbəxtəm, ağlımın ucundan belə həyatda keçməzdi ki, Azərbaycan musiqisinə belə deyək də, xidmət. Bəli, çünki Azad Azərbaycan Radiosu bunu təbliğ etdi. Milli musiqi, milli radio şuarıla biz Azad Azərbaycan Radiosunda çalışdığımızda yalnız gözəl musiqiləri xidmət üçün bizi işlə götürdülər və bayağı mahnı bizi təbliğ etməyi öyrətmədilər. Biz yalnız xalq və bəstəkar mahnılarını təbliğ etməyi öyrətdilər. Üzərimdə əməyi olan bir çox insanlar var. Adlarını çəkə bilirəm. Bilmirəm, zaman çivəsində hamı çoxdur. Birinin adını çəkərəm, birdən çəkmərəm. Amma onlar çox gözəl bilirlər, mən kimləri nəzərdə tuturam. Məhz ilk günlərdə mənimlə bərabər mənə dəstək olan hər kəsə öz dərin minnətdarlığımı, təşəkkürümü bildirirəm. Və mən ötən gün anladım ki, mən xoşbəxt bir insanı bir daha anladım, deyim sizə. Əvvəla xoşbəxtim ona görə ki, dünyanın ən gözəl valideynlərinə sahibəm. Həminin valideynləri onlar üçün ən gözəlidir. Mənim valideynlərim, mən həmişə fəxr etmişəm valideynlərimlə və mən istəmişəm ki, mənimlə də fəxr etsinlər. Və televiziyada çalışmaq həddindən artıq çox çətin bir işdir. Bu, böyük bir məsuliyyətdir. Bu, illərlə 7 il tibb universitetində təhsil alan bir insan kimi illərlə böyük əziyyətlər var. Tibb universitetində məzunları bilirlər ki, orada elə ilk bizim birinci kursla dərsə başladığımız anatomiya ilə dərsimiz 3 tom kitabdan ibarətdir. Yəni, biz orada həqiqətən də təhsil almaq, mən bütün həkimləri də buradan öpürəm, salamlayıram. Çox çətin, elə mən ilk birinci kursla danışdım buna. Və mən fikrimi tamamlamaq istəyirəm. Mənə ən böyük dəstəyi hər zaman yalnız və yalnız ailəm verib, ailəm mənə dəstək olub və əziyyətim. Yalnız-yalnız insan əziyyətlə ucalsa, bu onun özü üçün dəyərli olar. Nəyinsə sayəsində, bilmirəm, kimlərinsə köməyi sayəsində, ola bilər hər yəni alın taliyə yazısı var, ola bilər hər şey hatta. Amma insan öz əziyyəti ilə nəyinsə çatanda o onun qədrini bilir. Necə ki, başqasının pulunu xərcləmək asandır. Öz pulu xərcləyəndə biraz insan əli bərklik gəlir. Bəli. Mətəhət xanım, mən bilirsiniz, dünən bir dəhə, mən saat 12 idi, tam 12 idi gecə. Bilirsiniz kim mənə zəng vurmuşdu? İndi biləm ki, adını çəkən kimi alqışlayacaqsınız ürəkdən. Azərbaycan Respublikasının xalq artisti. Onun səfət etdiyi zirvələri barmaqla sayıla biləcək sənətkarlar fəth ediblər. Böyük sənətkar Elmira xanım Rəhimova. Elmira xanım, mən sizə öz dərin təşəkkürümü bildirirəm. Əvvəl Hacı Nurana öz təşəkkürümü bildirirəm, əziz əmkarım. Düz saat 12-də dedi, bir dəqiqədən sənə sürprizim var. Və Elmira xanım elə gözəl sözlər söylədi və söylədi ki, mən orada sənin qonağın olan bütün qonaqları öpürəm, bağrıma basıram. Hamısını çox sevirəm və tezliklə də Nanəlidə söz verdi ki, Elmira Rəhimova olacaq. Bundan gözəl nə ola bilər? Bundan dəyərli nə ola bilər? Və Mətanət xanım, burada iştirak edən əmi başda olmaqla, əmini biz uşaqlıqdan hər birimiz baxa-baxa böyüdük, izlədik və nə yaxşı ki, siz yanımızdasınız hər zaman və əmi örnəkdir bugün, efirdə bizi izləyən bütün sənətçilərə də örnəkdir, davranışı, tərbiyəsi. Biz efirdə hər zaman müşahidə edirik, insanlar kamera önündə necə davranırlar, kameradan kənarda necə davranırlar, mən elə bilirdim ki, Təkcə biz deyilik bunlara diqqət edən. Gələn qonaqlar da sən demə aparıcıya diqqət edirlər. Kameradan kənarda necədir? Kamera önündə necədir? Doğru mu söylədim? Bizim qısa reklam fasiləmiz var. Reklam fasiləsindən sonra sadəcə burada nəğmələr olacaq. Bu gözəl sənətkarlar bugün buradadırlar. Mən bir daha söyləyəcəm. Özəl günləri qeyd etməklə aram yoxdur. Və bir də bunu vurgulamaq istəyirəm. Əmi, mənim saytda təvəllüdümü yazıblar 1969-cu il.
ya da 63-cü il. Səhv yazıblar. 63, yox, bir dəqiqə deyim ona, ürəyimdə qalmasın. 1963-cü il təvəllüd yazıblar mənə. Hansı kameraya danışıram? Bəli. Mən o gün gözəl sənətkar, əməyini heç bir zaman dana bilmərəm. Mənəvi, mənə hər zaman dəstək olan Aybəniz xanım Aşımovanın adını çəkmək istəyirəm. Gəlin ürəkdən alqışla bizim dəyərli sənətkarı. Aybəniz xanım gildə idim, Aybəniz xanıma deyirəm, Aybəniz xanım xəbəriniz var, belə bir təvəllüd yazıblar. Dedi, buy, sən mənə yaşıd sanki. Mən sizi hər zaman gözə və cavan görmüşəm, Aybəniz xanım. Dedim, niyə elə deyirsiniz ki? Mən kim nəsə müqayisə etmirəm ki, yaşıma. Sadəcə olaraq, mənim təvəllüdümü yazan insanlara söyləmək istəyirəm. İnsan fərq etməz hansı yaşdadır. Mən 20 yaşlı elə gənclər tanıyıram ki, 50 yaşlı insan özünə o qədər hörmət qoymur, 20 yaşlı o insan özünə o boyda hörmət qoyur. 50 yaşında elə insan tanıyıram ki, həqiqətən mən bunu biz də görə-görə. Fərq etməz neçənci ildən mən və yaxud da qətiyyə mənə heç inanın ki, təsir də etmədi. Çünki mənə sadəcə o zəyin vurub soruşurlar ki, nə, bu nədir yazıblar da. Mən bir şey söyləmək istəyirəm. Kim yazıbsa ona halal-halal xoşunuz olsun. Bu qədər. Qısa fasilə, qısa fasilədən sonra davam edəcəyik. Mahnı oxuyacaq.